Hər vaxtınız xeyir. Peşəkar mübahisənin növbəti buraxılışında son günlər artırılan cərmələr və yol polisinin reydləri ilə yenidən aktuallaşan qanunsuz parklanmadan danışacağıq. Qanunvericiliyə təklif edilən dəyişikliyə əsasən qanunsuz parklanma yerinin təşkilinə görə cərmələr təqribən 2 qat artırılır. Eyni zamanda avtomobilini 2-ci, 3-cü zolaqda saxlayan sürücülər 40 manat cərmə olunacaqlar. Atılan bu addımlar qanunsuz parklanma ilə mübarizədə effektiv olacaq mı? Eyni zamanda aidiyyəti qurumun parklanma ilə bağlı konsepsiyası işlək olacaq mı? Bu suallara aydınlıq gətirmək üçün studiyamıza qonaqlar dəvət etmişik. Bizimlə birlikdə Bakı Nəqliyyat Agentliyinin İdarə Heyətinin sədrinin müşaviri Faiq Abbasov və eyni zamanda Milli Məclisin üzvü Rüfət Quliyevdir. Hər ikinizi xoş gördük. Təşəkkür edirəm. Xoş gəlmişsiniz. Sağ olun. Təklif edirəm, müzakirələrə keçməzdən hər ikinizin mövzuya dair yanaşmasını ekranlara gətirək. Daha sonra isə suallar ətrafında məsələni müzakirə edəcəyik. Rüfət Quliyev, Milli Məclisin üzvü. Bakı Nəqliyyat Agentliyi parklanmaya görə Bakı şəhəri üzrə konseptual plan hazırlamalıdır. Bu plan üzrə iş qrafiki müəyyən edilməlidir. Faiq Abbasov, Bakı Nəqliyyat Agentliyinin İdarə Heyətinin sədr müşaviri. Dayanıqlı şəhər mobilliyi müasir şəhərlərin əsas çağırışçısıdır. Belə elə mövzu kifayət qədər aktualdır və belə desək, illərdir həllini tapmayan bir problemdir. Amma istərdim ki, ilk olaraq məsələyə ümumi kontekstdə yanaşaq və Faiq bəy, sizin fikirlərinizi alaq. Parklanmanın təşkili ilə bağlı belə desək, idarəçilik, nəzarət 2018-ci ildən sizə verilib, Bakı Nəqliyyat Agentliyinə verilib. Amma qeyd etdiyimiz kimi, bu illərin bir problemidir və ən çox müzakirə olunan məsələdir ki, qanunsuz parklanma hələ də var, davam edir və bu istiqamətdə hər hansı bir addım atılmır. Nədir problem, əsas problem və bu müddət ərzində yəni, nəzərə çarpacaq və bu problemi aradan qaldıracaq təkliflərin səsləndirilməsinin səbəbi nədir? Mən ilk öncə təşəkkürdən başlamaq istəyirdim Şəhva xanım sizə və ARB kanalına ki, cəmiyyət üçün doğrudan aktual olan bu məsələnin müzakirəsini təşkil etdiyinizə görə. Çünki nəqliyyat sistemlərinin idarə olunması problemləri nəinki bizim şəhərdə, bütün cəmiyyətlər üçün diqqət mərkəzində olan, idarə etməyin diqqət mərkəzində olan məsələlərdəndir. Və sizin çox düzgün qeyd etdiniz ki, parklanmaya bir ümumi kontekstdə, şəhər nəqliyyat sisteminin idarə olunması kontekstində baxış zəruridir. Və bu baxış bizim mövqeyimizdə də, mənim mövqeyimdə də ifadə olunduğu kimi, yəni binanın mövqeyində ifadə olunduğu kimi, bu dayanıqlı şəhər mobilliyinə keçidlə bağlıdır. Bu bütün müasir cəmiyyətlərin, iri şəhərlərin xüsusilə əsas çağırışıdır. Və bu şəhər dayanıqlı şəhər mobilliyinin tətbiqi də binanın həyata keçirdiyi bütün tədbirlərin ana xəttini təşkil edir. İcazə versəz, mən, çünki bu termini biz dəfələrlə təkrarlamalı olacaq və bir balaca onu açıqlayayım ki, bizim növbəti müzakirələrimizə bir pilləkən rolunu oynasın. Dayanıqlı şəhər mobilliyinin keçid zərurətini cəmiyyətlər nədən qəbul etdilər? 20-ci əsrin ortalarından başlayan kütləvi avtomobilləşmə cəmiyyəti çox ciddi problemlər qarşısında qoydu. Bu ilk növbədə şəhər həyatını iflic edən tıxaclardır. Bu kütləvi avtomobilləşmə nəticəsində itirilən insan həyatlarıdır, hansı ki bu illik 1 milyondan yuxarı həddə qiymətləndirilir. Bu beynəlxalq fəlakət səviyyəsində qiymətləndirilən nəqliyyatın atmosferə zərərli tullantıları ilə doğurduğu ekoloji təsirlərdir və nəhayət iqtisadi səmərəllik məsələləridir. Çünki hər bir addımın nəticəsi iqtisadi səmərəlliklə ölçülməlidir. Bütün bu məsələlər cəmiyyəti dilemma qarşısında qoydu. Bir tərəfdən cəmiyyətin ümumi maraqları, hansı ki bu ifadə olunur, iqtisadiyyatın dəyər yaratmaqla bağlı yerlərə olan ehtiyacı və cəmiyyətin insanların ümumi istirahət maraqları üçün yerlərə olan ehtiyacları bir tərəfdə, digər tərəfdən isə avtomobil sürücülərinin fərdi maraqları, bu fərdi maraqlar ifadə olundu, yolların, yeni yollara olan tələbatda və parklanma yerlərinə olan tələbatda. Bu iki ziddiyyətin həlli yolunu müasir cəmiyyətlər hələ ötən əsrin axırlarında şəhər mobilliyinin tətbiqində gördülər. Şəhər mobilliyi bu prinsiplərini ümumi diqqətə çatdırın. Bunların hər biri saatlarla müzakirə mövzusudur. Bu, ictimai nəqliyyat yönümlü şəhər salma deməkdir. Bu, piyadalaşma deməkdir. Bu, ictimai nəqliyyatın fəaliyyətinin səmərəliliyinin artırılmasıdır.
və avtomobilin istifadəsinə nəzarətdir. Və avtomobilin fərdi avtomobillərin istifadəsinə nəzarət məhz parklanma islahatı onun bir komponentidir. Yəni biz bu rakursdan yanaşdıqda məsələnin kökünü görə biləcəyik. Yoxsa ümumiyyətlə mən istəmirəm cəmiyyətdə belə bir fikir yaransın ki, bu hər hansı bir tariflərin tətbiqi, hər hansı bir yığımların olunmasından söhbət gedir. Bu ümumiyyətlə şəhər mobilliyinin tətbiqinin bir komponentidir. Yəni bu indiyə qədər bu məsələnin gecikməsinin, konsepsiyasının təklif olmasının gecikməsinin səbəbi, yəni insanların bunu hazırlıqlığı məsələsidirmi? Yəni hazır olmamaqdırmı yoxsa necə? Burada o kontekstdə mi yaşayırıq? Bir şey qeyd edeyim ki, nəyə görə biz indiyə kimi bu addımlar atılmayıb fikri ilə mən müəyyən qədər razılaşmıram. Çünki bizim analizlər başlayır. Biz 2 il əvvəl şəhərin parklanma islahatının həyata keçirilməsi ilə bağlı beynəlxalq səviyyədə tanınmış parklanma şirkətini dəvət etmişik və 2 illik araşdırmalar nəticəsində bu tələb təklif öyrənilməsidir, bu bütövlükdə sistemin yəni arxasında çox ciddi təhlillər duran 2 illik araşdırma sənədinin hazırlanmasından sonra və beynəlxalq tərəfindən qəbul edilib, müzakirə edildikdən sonra biz həmin sənədi və tövsiyələri nəzərə alaraq sistemli parklanma islahatına dair konsepsiyamızı və onun tətbiqi ilə bağlı qanunvericilik aktlarını hazırladıq. Və hazırda sənəd Nazirlər Kabinetinə təqdim edilib və aidiyyəti dövlət qurumlarla razılaşma proseduru gedir. Və biz ümid edirik ki, çox yaxın zamanlarda o prosedurları da sonlandıracaq. Və nəhayət biz parəkəndə parklanma problemindən cəmiyyətin belə deyək, canını qutaracaq və sistemli parklanma islahatını tətbiq edə biləcəyik. Konsepsiyaya mən yenidən qayıdacağım. Siz bir neçə məqamlara toxundunuz. Təbii ki, indi konsepsiyanın sizə də Nazirlər Kabinetinə təqdim olunub. Təbii ki, indi müzakirə olunacaq, təkliflər səsləndiriləcək. Amma ona görə qədər hələ ki, və o konsepsiya qəbul olunsa belə, reallaşana qədər yenə də biz bu qanunsuz parklanma ilə hələ də mübarizə aparmış olacaq. Düzgün qeyd edirsiniz, düzgün qeyd etdiniz. Aidiyyəti dövlət qurumları bu qanunsuz parklanmalara qarşı reydlər keçirir. Bəli, keçirilir. Nəticələri də var, mətbuatdan izləyirsiniz, amma məsələnin köklü həlli məsələnin islahatı reallaşmasından gedir. Çünki bir qayda olaraq neqativ hallar harada meydana gəlir? Müəyyən bir sistem boşluğu olan yerdə. Yəni o sistem boşluğunu parklanma islahatı doldurmalıdır. Bu islahat sonuncu cümlərində qeyd edim, yəni nəqliyyat intensivliyinə uyğun olaraq şəhər ərazisinin zona bölgüsünü nəzərdə tutur. Çünki hər bir zona fərqli parklanma yanaşmaları tətbiq olunacaq, tariflərin təsdiq olunması, zonalara görə fərqlənəcək, tətbiq olunmasını nəzərdə tutur. Yəni bunlar olmadan o sistemi tətbiq eləmək mümkündür. Yəni onların təsdiqi inşallah olacaq, ondan sonra sistemli parklanma islahatının həyata keçirilməsi başlayacaq və bu da mərhələlər üzrə həyata keçiriləcək. Pilot olaraq biz 6-cı paralel deyilən, el arasında deyilən ərazidə başlayacaq bu prosesə. Ondan sonra mərhələli şəkildə digər zonalara keçəcək. Bu pilot layihəyə də biz efirdən əvvəl də müzakirə aparmışdıq. Yəni qayıdacaq və qeyd etdiyimiz kimi qanunsuz parklanmadan artıq aidiyyəti qurumu nümayəndəsi, yəni Faiq bəy qeyd edir ki, konsepsiya hazırdır və bununla bağlı Nazirlər Kabinetinə təqdim olunub. Amma qeyd etdiyimiz kimi, həmin konsepsiya qəbul olunana qədər, reallaşana qədər hələ də bu qanunsuz parklanmaya qarşı mübarizə davam edir. Yəni, bugün artıq şəhərdə hər kəs sarı jiletliləri tanıyır, məlum məsələ. Və qeyd etdiyimiz kimi, son günlər artıq bununla mübarizə istiqamətində atılan tədbirlər intensivləşib, həm bir tərəfdən dövlət yol polisi reyd keçirir, eyni zamanda qanunvericilikdə bu məsələ tənzimlənməsi üçün cərmələr artırılır. Az əvvəldə səsləndirdik, həm qanunsuz parklanmanın təşkilinə görə cərmələr artırılır, eyni zamanda bu sürücülərin avtomobilinin 2-ci, 3-cü zolaqda saxlanılması üçün cərmə tətbiq olunur, səhv etmirəmsə 40 manatdır. Bu məsələ müzakirəyə çıxarılanda Milli Məclisdə biraz rezonans da doğurdu, yəni millətvəkilləri arasında xeyli biraz etirazlara səbəb oldu. Elə onlardan biri də siz idiniz ki, cərmələr artırılması problemi həll etməyəcək. Sizcə, yəni nizamın yaradılmasında nə dərəcədə rolunu oynayır bu cərmələr? Yəni, arqumentləriniz nələrdir sizin? İlk növbədə xanım, təşəkkür edirəm ki, dəvət elədiniz və bizim hörmətli oponentə də imkan verdiniz ki, birinci öz fikirlərini desin. Çox gözəl. Yəni, qırağdan qulaqsanda mən də haradasa bir inandım ki, bu proses düz gedir. Amma mən məntiqlə sizə deyim, nə tər olur ki, yəni məntiqdir də, əvvəl gərək konsepsiya olmalı idi, bu birinci mərhələ. İkinci mərhələ, şərait yaradılır ki,
o konsepsiya həyata keçənə qədər hansı bir formada insanlar öz problemlərini həll eləyə bilsinlər və üçüncü tam həyata keçirilir və bütün bu cəmiyyət, yəni bu Bakıya daha çox aiddir, rayonlara aiddir. Təbii ki, daha çox bu. Cəmaat, insanlar bundan sonra deməli heç bir əziyyət çəkmir. Mən o tərəfdarı deyiləm ki, cərimələr olmasın, olsun. Hətta artıqlaması ilə olsun bu cərimələr. Söhbət burada ondan gedir ki, bu günləri ən çox inciyən insanların içində həmən, həm qəribəsi odur ki, binaya çalışır piyadaçılar üçün. Amma onlar da narazıdır. Deməli, sürücülər də narazıdır. Şəxsi maşın sürücüləri də narazıdır. Hamı narazıdır. Yəni, şəhərdə saxlamağa yer olmadığı yerdə, mən tam yəni, bütöv... Narazılıq ondan bağlı yer yoxdur. Bəli, yer yoxdur. Yəni, paklanma yeri yoxdur. Bəli, yer yoxdur. Mən bilirəm ki, maşınların sayı sürətlə artır ildən ilə. Və heç pandemiyada biz gömrük komitəsindən müəyyən rəqəmləri almışdıq. Artım var. Yəni, insan Azərbaycana həqiqətən bir çox maşınlar gətirilir. Yəni, bu və bunun trendi artmaqdır. Söhbət bundan gedmir. Yəni, cərimə ilə, cərimə eləmək ilə, mübarizə aparmaq bu formada. Sən bilirsiniz, imkan yaratmalısın ki, bu insan haradasa maşını saxlasın. Hansı bir formada? Ekologiyadan danışdı, çox hörmətli oponent. Elə problem ondan ibarətdir ki, insanlar saatlarla yer axtarır ki, bir yerdə park eləsin. Çıxaclar yaranır bundan. Deməli, ekologiya problemi yaranır, narazılıq yaranır, benzin çox istifadə olunur və s. və s. Mən yenə də demək istəyirəm. Mənim üçün önəmli odur ki, həmən o konsepsiya artıq çoxdan hazır olmalı idi. Faiq bəy bunun üçün öz argumentlərini gətirdi. Nəyə görə, belə desə, gec olmağının səbəbi uzun bir prosesdir və ümumi bir aspektdə. Siz, yəni, mən razılaşmaq adıqınız nöqtələrdir. Məni heç də bir o qədər qani eləmir. İndi biz dua eləyəcəyik Allaha ki, o konsepsiya tez çıxsın. Biz də ona bir baxaq, görək fikrimizi deyək. Hörmətli oponentim dedi ki, o 6-cı paralelində, o yəni bəsti bağırıq söhbətidir, düz deyil. Bəli, bəli. Bax, konkret istəyirsiniz, mən sizə deyim. O küsəni də yaxşı tanıyıram, orada yerləşən kafeləri də yaxşı tanıyıram. Bunu öykü özüm deyil, mən bunu gizlədmirəm, milli məsələ çıxış eləyəndə dedim. Mən orada oluram, elə oturub kofi içəndə, elə birinci qurtumu içməmiş bir 30-40 nəfər adam yaxınlaşır, giləylər. Demirəm tək binadan giləyi var. Başqa problemlər olur, insandı, izah eləyirsən, deyirəm, sonra deyirəm, deputat düz dedim. Burada söhbət ondan gedir ki, qabaq, yəni bu layihəni həyata keçirməkdən qabaq orada 35-40 maşınlıq yer var idi. Bəli, həmişə orada problem olub nəyə görə? Ondan aşağı ofis mərkəzlər var, ofis mərkəzləri. Və orada parklanma qiyməti baha olduğuna görə, orada işləyən insanlar gəlib, amma bəsti Bağırovun qabağında saxlayırlar maşınları. Yəni, artıq müştərilər ki, gəlirdi dükana girsin, ya kafeyə girsin, artıq yer çox az idi. Üç zolaq var idi maşın üçün. Üç zolaq var idi, yəni rahat formada maşınlar gedirdi. Büyünləri, deməli, bu şeyi artırdılar trotuarı. Trotuar var idi orada, normal haradasa bir 4-5 metrə təxminən trotuar var idi. Yəni, orada da bir o qədər çox insan gediş-gəlişi yox idi. O qani edirdi insanları. Yaxşı, artırdılar 3-5 metrən əvəzində oldu 60-70 metrə. O boyduna trotuar, ora park deyil, ora deməli, bulvar deyil. Orada heç nə, heç belə yəni, istirahat eləməyə heç bir imkan yoxdur. Və büyünləri orada elə bir skem qurublar ki, cəmsi mən o günlərdə saydım, 11, maksimum 12 maşını saxlaya bilər hər yan-yana. Yəni, yola perpendikular, paralel yox, perpendikular. Uduş nə oldu? Mən sizə o bir tərəfini deyim, 3 zolaqlı yol oldu, 1 zolaqlı təxminən. Oradan parkdan çıxan, parkingdən çıxan maşın, yəni dayanıb, oradan çıxanda bütün o zolaqda diyanır.
problem axırı gəlir çıxırlar yuxarı o mərkəzi statistika idarəsi ilə üzbəüz bütün küçələr hamısı diyanır. Yəni bu konkretdir. Üçüncüsü də o nə mənası var idi? Məna yoxdur. Yəni buradan o problem, bu problem, bu problem. Və əgər çox hörmətli binanın nümayəndəsi deyir ki, bu layihə nə bilim Amerikadan gələn hansı bir şirkətdən hazırlanıb, mən sizə bu başdan deyim. Və mən bir sualım var. O layihəni bəsdi Bağırovda. Siz Bakı icra hakimiyyəti ilə razılaşdırmısınız? Dövlət yol polisi ilə razılaşdırmısınız? Ümumiyyətlə bu layihələr işləniləndə, yəni digər qurumlarla birlikdə müzakirələr aparılır yoxsa necə? Və bu arqumentlərə cavab. Təşəkkür edirəm. Bir neçə məsələyə toxuldu hörmətli Rüfət müəllim. Onlara qısaca da olsa fikir bildirmək istəyirəm. Bəli, cərimələr məsələnin köklü həlli deyil, amma bayaq da qeyd etdiyim kimi şəhər mobilliyinə keçid, əvəz et, təkmilləşdir, çəkindir kimi bir çərçivənin tətbiqidir. Çəkindir hissəsində, bəli, cərimələrin olması mütləqdir. Amma tək bu deyil. Mən ona görə şəhər mobilliyindən başladım ki, bu yalnız orada bir komponentdir. Amma biz işte kütləvi avtomobilləşməni azaltmaqla, tədbirlər həyata keçirməklə bunun alternativini təklif edirik. Alternativ dediyim digər prinsiplərdədir. Bu piyadalaşmadır, velosiped yürüşləri üçün imkanlardır və şuurlu şəkildə avtomobildən imtina etməlidir. Yəni ictimai nəqliyyat təklif edirik. İctimai nəqliyyatın səmərəlinin artırılması da bayaq dediyim, indi dediyim bu məsələnin tamamlayıcısı rolundadır. İctimai nəqliyyat o dərəcədə səmərəli fəaliyyət göstərməlidir ki, bu A nöqtəsindən B nöqtəyə gedişin optimal variantı kimi görünsün. Eyni zamanda da piyadalaşma bu kombinasiya olunmuş vəziyyətlərdir. Yəni dünya bundan çıxış yoluna, digər alternativ çıxış yolu yoxdur. Əks halı avtomobilləşmədir, hansı ki bu dediyim ciddi cəmiyyət qarşısında dilemmaları yaradır. Mən razılaşdırma ilə bağlı fikrimi bildirim ki, bəli, razılaşdırma prosedurları bizim belə deyək də öhdəliyimizdir və bu parklanma islahatı da bizim dediyimiz o razılaşdırma mərhələsində deyilən orqanların hamısına gedir. Yəni biz bu dəqiqə razılaşdırma prosesində ümumi parklanma islahatını bir 3-4 qurumdan tam razılığa gəlmişik. Bir qurumdan rəyi təzə almışıq. Ondan da müzakirələr eləyəcəyik. Bu Rabitə Nazirliyidir, bu İqtisadiyyat Nazirliyidir, bu Maliyyə Nazirliyidir, bu Daxili İşlər Nazirliyidir. Yəni bütün aidiyyəti qurumlarla təbii ki razılaşdırma prosesi indi gedir. Sualınıza cavab oldu. Yox, olmur. Və icazə verin, mən bir dənə də məsələni vurğulayım. Mən əslində Rüfət müəllimin 6-cı paralel adlanan ərazidə həyata keçirilən pilot layihə ilə bağlı hörmətli millət vəkilinin fikirlərini oxudum. Açığı təəccübləndim. Təəccübləndim çünki Rüfət müəllim də əslində bu məsələdə biz dəstək gözləyərdik, nəinki tənqidi fikirlər və mən özümlə şəkilləri götürdüm ki, bir müəllimdir bunu həm hörmətli Rüfət müəllimə mən göstərmək istərdim və həm də tamaşaçılara bilmirəm göstərmək imkanımız var yoxsa yox. Bu həmin dediyimiz ərazidəki indiki vəziyyətdir, əvvəlki vəziyyətdir. Biz hələ o proyekti reallaşdırmamışıq. Baxdıqdan sonra verin tamaşaçılara da göstərəm. Yox, mən orada həmin küçəni üzr istəyirəm. Mən bunun bir hissəsini görürəm. Səhv eləmirəmsə bu hansı ağır. Tamaşaçılara da göstərim ki, aydın olsun. Yəni o mən dediyim yer deyil. Bu isə bizim hansı ki tətbiq edəcəyimiz son mənzərədə. Hansı ki biz bu mənzərəni istəyirik. Gəlin mən də hörmətli millət vəkilimizdən soruşum. Biz bu mənzərəni görmək istəyirik, yoxsa əvvəlki mənzərəni görmək istəyirik? İcazənizlə. Birincisi üzr istəyirəm. Bir dəqiqə xahiş edirəm. Siz görürəm ki çox hörmətli mənim oponentim. Çox gözəl formada danışırsınız. Amma yadınızdan çıxmasın ki mən də elmlər doktoru, professorum. İndi mən nə demək istəyirəm? Bax, bu şəkildə elə gözəl görsənir ki, hətta mən də inanmaq istəyirəm buna. Söhbət gedir Bəsti Bağırovun küçəsində. Yenə deyirəm, bax sualdır. Məntiqli sualdır. 40 maşın saxlan. Bu ona oxşamır. Yuxarıdan baxışda ona oxşamır. Onu demək istəyirdim. Rüfət müəllim, icazə verirsinizsə mən buyurun. O fərqləri deyim ki, nələr dəyişir. Biz burada nə edirik? Biz piyadalaşmanı təmin edirik. Bayaq dediyim şəhər mobilliyi prinsipindən çıxış eləyir. Biz burada əlahəddə heç nə eləmirik. Biz bayaq dediyimiz şəhər mobilliyi prinsiplərini burada tətbiq edirik. Şəkilə baxaq. Piyada səkiləri var getmək üçün? Yoxdur. Burada var. Biz nə edirik? Biz
burada nizamsız parklanmanı nizamlı parklanmayla əvəz edirik. Biz ne edirik? Biz təhlükəsizliyi gücləndiririk. Təhlükəsizliyin gücləndirilməsi elementlərini, mən çox-çox üzr istəyirəm. Hörmətli Rüfət müəllimi, yəni biz hamımız tanıyırıq və onun nə qədər peşəkar olduğunu hamımız bilirik. Amma nəqliyyat sistemləri bir balaca ayrı bir şey olduğunda, mən bu izahatı hörmətli tamaşaçılarımıza da verməyə məcburam ki, biz ne edirik? Biz təhlükəsizliyi gücləndiririk. Bu çıxıntılar, bəlkə kimə isə adi bir çıxıntılar kimi görünə bilər. Amma bu təhlükəsizlik tədbirləridir. Bunu BNA kəşf eləmir. Bu, dünyada qəbul olunmuş təhlükəsizlik tədbirləridir. Bu çıxıntılar piyada təhlükəsizliyinə xidmət edir. Bu çıxıntılar maşınların və piyadaların təhlükəsizliyi üçün etibarlı vasitədir. Biz nə edirik? Biz burada nizamsız, tənzimlənməyən yolları nizamlı tənzimlənən iki iki yollu yol təşkil edir. Aha. Biz sizin dediyiniz kimi avtomobilləşməyi nə qadağa qoyuruq. Bu dəqiqə bu ərazidə 6-cı pilot deyilən ərazilərdə bu gördüyümüz xaotik mənzərədə 440 parklanma yeri təşkil edirik. Parklanma yerlərinin idarə etməsini bizim konsepsiyada heç bir halda dövlət həyata keçirməsini nəzərdə tutmuruq. Və biz belə fikirləşirik ki, digər qurumlarla bizimlə həmrəylik nümayiş etdirəcəklər və hansı ki, deyirəm, görüşürük, onlar həmrəydilər bizlə. Biz bu idarə etməni kənar şirkət tərəfindən görürük. Biz hətta burada bu infrastrukturun yaradılmasına olan xərcləri də dövlətin yükü kimi görmürük. Bu dövlət özəl tərəfdaşlığı modeli əsasında görürük. Yəni bizim istədiyimiz budur. Bizim dayanıqlı şəhər mobilliyini konsepsiyasının ümumiyyətlə əsasında insan amili durur. Mən bu amili xüsusilə vurğulamaq istəyirəm və istərdim ki, hörmətli Rüfət müəllim də bizim bu mesajlarımızı cəmiyyətə biz birlikdə çatdıraq. Çünki əgər 20-ci əsrdə nəqliyyat sistemlərinin idarə olunmasında sual bu yolun buraxılıcı qabiliyyəti neçə maşın buraxacaq idisə, 21-ci əsrdə artıq bu sual dəyişib köklü. 21-ci əsrin sualı bu küçədən insan buraxılışı parametri əsas götürülür. Yəni ona görə biz deyirik ictimai nəqliyyat. İctimai nəqliyyat bir avtobus 80 nəfər daşıyırsa A nöqtəsindən B nöqtəsinə. Həmin o yoldan 80 dənə fərdi maşının keçməsinə ehtiyac yoxdur. Çünki bu bayaq dediyim fəlakətlər doğurur. Yəni yanaşmamız budur. Bax, mən hesab edirəm ki, xanım bir dəqiqə. Mən nə təklif eləyirəm? Biz burada saatlarla bu küçə ətrafında çıxışlarımız var, amma bu ümumi olan. Yo, yo, elə orada çox gözəl. Mən təklifim nədir? Biz belə eləyək, sizin xüsusi qrup getsin orada çəkiliş aparsın. Çox hörmətli dostumuz da mən dəvət edirəm ora. Mən də gedim ora. Və o öz məntiqlə başa salsın, izah eləsin. Mən öz məntiqimlə izah eləyim. Hər halda mən avtomobilçi deyiləm, amma mən ixtisasçıyam. Və kifayət qədər də haradasa başım çıxır. O, bilirsiniz, danışanda gözlər görsənir. Burada piyadaçılar üçün. O, bəsli Bağırvan, o mən dediyim bir tikəsində o boydana trotuar yaradmaq oldu. Ondan 3 metrə sonra, o ümidi orada uşaq balinsası var. Ondan sonra o boydana trotuar yaranmayacaq. Olan trotuar qalacaq. Ona görə mən belə deyək, bu günləri, bu dəqiqə, bu saniyə, bu məsələni bu formada müzakirəsində qəti fikrim şeydir. Gedək, gəlin orada, gedək. Yox, yox. Bir dəqiqə, gəlsinlər qrup, çəkiliş qrupu. Bir yerdə gedək, mən öz fikrimi deyim, o özün fikrini desin, sonra onu televizorda göstərək. Biz böyük məmuniyyətlə, biz daha çox maraqlıyıq ki, bu yeniliklər İctimaiyyətin onsu da biz bayaq qeyd etdiyim kimi bütün platformalardan istifadə edib. Çünki bu həm də düşüncə dəyişikliyidir, avtomobildən şuurlu imtinadır. Biz çox böyük məmuniyyətlə Rüfət müəllimin təklifini dəstəkləyirik və sizin də yaxınızdan biz fikirləşirik ki, burada ictimaiyyətin marifləndirilməsi gedir. Elementar bir, əgər biz küçə parklanmasında fikirləşiriksə ki, Bakı şəhərində mövcud 650 minə yaxın şəxsi avtomobil üçün hər biri üçün küçə parklanmasında şərait yaradacaqsa, bəli, bu mümkündür. Elementar bir riyazi hesablama apararaq Bakı şəhərində bu dəqiqə 10.200 kilometr ümumi yolların uzunluğudur. Aha. Kiçik Bakı dediyimiz ərazidə isə yolların uzunluğu 2.300 kilometrə yaxındır. Biz nəzəri olaraq, hansı ki bu çox absurd səslənəcək indi səsləndirdiyim fikir, bütün küçələrdə
bir sıra parklanma yeri ayırsak belə, aha, bunun elementar riyaziyyatla hesablasaq, bunun üçün tələb olunan hektarlarla yer, hı-hı, və avtomobillər, bir avtomobilin parklanması üçün tələb olunan yer 13-14 kvadrat metrdir. Bunu biz kəşf eləməmişik. Bu ölçülərlə hesablanan bir şeydir, standartdır dünyada. Aha. Bu 780-800 hektar, bir dəfə hesablamışım, hı-hı, 800 hektar yer tələb olunur. Yəni bu yəni çıxış yolu bu deyil. Hazırda ona görə biz şəhər mobilliyi yerləri var mı sayılır? Hazırda parklanma yerləri qanunla icazə verilən 1500-dən artıq parklanma yeri var. Söhbət yenə deyirəm, avtomobilləşmədən heç kim parklanma yerlərini ləğv elə etmir. Sadəcə belə parakəndə nizamlanmayan, idarə olunmayan parklanma sistemindən idarə olunan şəhər mobilliyinin tələblərinə cavab verən parklanma sisteminə keçid nəzərdə tutulur. Bəli, biz avtomobilləşmə səviyyəsini azaltmaq istəyirik. Amma bunun alternativini təklif eləyirik. Səkiləri təklif eləyirik, piyadalaşmanı təklif eləyirik, velosiped yollarını təklif eləyirik. Bunu bütün müasir şəhərlər təklif eləyir. Bütün müasir cəmiyyətlər təklif eləyir. Bizim milli səviyyədə qəbul olunmuş dövlət sənədlərimiz tələb eləyir. Bizim qoşulduğumuz beynəlxalq platformalarda qəbul olunan sənədlər bunu tələb edir. Yəni, bunlar hamısı belə deyək də, beynəlxalqın nə kəşfidir? Bu, sadəcə icra prosesindədir və biz onu səmərəli icra eləməyə çalışırıq. Bizim ən axırıncı milli sənədimiz inkişaf hədəflərimizdir 2030. Onun bütün prinsiplərinin reallaşması buna xidmət edir, davamlı şəhər mobilliyi, bu sosial ədalətdir, bu inklüzivlikdir, bu ekoloji təhlükəsizlikdir. Dünya praktikasına baxmaq kifayətdir. Ən yaxın qonşumuzdan misal çəkirəm, Moskva şəhərində bilirsiniz ki, piyadalaşma zonaları var. Onun ümumiyyətlə şəxsi avtomobillərin girişi qadağandır. Və Moskva hökumətinin rəsmi məlumatını deyirəm sizə ki, həmin parklanma zonası tətbiq olunandan sonra, ancaq piyada gediş gəlişinə icazə veriləndən sonra oradakı xırda biznes obyektlərinin 30% dövriyyəsi qalxdı. Bu çox ilkin baxışda ziddiyyət kimi görünür, amma rəsmi məlumatı deyirəm və çox asan da izahı var. Çünki bu piyada gəzən ərazidə istər-istəməz insan o kiçik obyektlərin birində, hörmətli Rüfət müəllim demişkən, bir gedib bir kofe içirik, bir giririk bir dükana, görüm nə var və bu alış-verişin artmasına təsir edir. Yəni, ilk baxışda bu görünə bilər kiçik biznes obyektləri üçün ziyandır. Əslində, onlara da xidmət edir. Faiq bəy, siz qeyd elədiniz, əlavəniz varsa siz verin. Yox, çox gözəl danışır. Bilirsiniz, çox gözəl danışır, mükəmməl. Söhbət burada konkret. Bax, mən icazə verirsinizsə, ona görə ki, mən bildim. O şəkil də düz deyil, orada görünüşlər də düz deyil. Ona görə mən dedim ki, gedəyin orada bir yerdə. Onu təşkil elər, hazırda. İndi icazə verin, bunu formatını dəyişək. Əgər ümumi danışmaq söhbətidirsə, ümumi mən də danışa bilərəm, ondan da pis danışmayacağım. Amma çox üzr istəyirəm. Mən faktları deyim və sabahları sizin çəkiliş qrupu, hörmətli aponentin nümayəndələrindən bir-bir geçsin, baxsın. Əgər mən dediyim yerlərdə, yəni həmən pozuntular yoxdursa, mən özümdən izad eləmirəm ki, mən insanlarla görüşürəm, insanlar mənə şikayət edir. Və burada mən 500 yoxu 5000 fakt edərdim, vaxt yoxdur. Əgər bunlar gedib orada həmən bu insanlar dediklərini görməsələr, mən şəxsən, bax burada deyirəmsə ki, üzr istəməyə hazıram. Söhbət ondan gedir, fakt var, ona görə bir günləri gəlin, bunu hansı bir formada belə deyək də diskusiya halında saxlayaq, amma bu son görüşümüz olmasın. Və o biri görüşlə deməli, mən bu faktları deyim, çox hörmətli oponent qeyd eləsin, sizdən xahiş edirəm, rəhbərə müraciət eləyin. Biz bunu təşkil edərik. Bu başqa dediyiniz kimi biz çəkiliş qrupamız gedər, xəbər belə desək, əməkdaşlarımız gedər, çəkər. Hazırki mərhələdə, yəni Faiq bəy qeyd elədi, təbii ki, konsepsiya şəklində, eyni zamanda Moskva təcrübəsini yaxşı göstərdi. Bir məsələ. Yaxşı danış, mən deyirəm, yaxşı. Yəni sizcə burada məsələ indi mövcud 1500-ə yaxın vuruladınız ki, parklanma yerləri var. Yəni bu məsələn parklanma yerləri xəritələr şəklində göstərilsə, vətəndaşlar məsələn bilər ki, bu ərazidə parklanmağa icazə var. Əgər icazə yoxdur məlum məsələ. Bir dən balıcı üstəm sual verin. Bu, mən başa düşürəm. Yəni, bu lazımlı olan işdir. Bilirəm ki, özümü bilirəm ki, tənqid eləmək hasanddır. Hansı bir layihəni həyata keçirmək, müdafiə eləmək çətindir. Onlar hamısı postulatdır. Onları mən yaxşı bilirəm. Bax, elementar mən sizə deyim. İnsan yaşayır mərkəzdə,
Akşam saat 10'da gelir maşını koyur evin yanında. Akşam saat 10'dan sonra tıxac yaranır mı? Akşam saat 10'da tıxac olmur. Tıxac olanda... Əksər ərazilərdə yox, amma elə ərazilər var ki, ondan sonra da aktor. Ola. Deməli, mən belə düşünürəm və mən belə görmüşəm, onlarla ölkədə görmüşəm. Orada xüsusi nişan durur və göstərilir. Burada maşın saxlamaq olar. Akşam saat 23:00'dan səhər saat 7'ye qədər. Yəni insanın öz şəxsi maşınıdır. Biz niye onu incidirik? Niye onu bura koyduk? Tamamıyla razıyam Rüfət müəllimlə. Səhv etmirəm, sistemli parklanma islahatı konsepsiyasının tətbiqi deyəndə onlar hamısı nəzərdə tutulub. Ona görə biz danışırıq zonalara bölünmədən. Zonalar fərqləndirilir nəqliyyat intensivliyi ilə. Bu yaşayış zonasıdır mı? Bir şəhərimizin formalaşmış bir strukturu var. Və onunla uyğun nəqliyyat intensivliyi var. Və siz deyən məsələlər, o saat məhdudiyyətlərinin qoyulması, tətbiqi, onlar hamısı nəzərdə tutulub. Və bu bizim atacağımız ilkin addım olacaq, Rüfət müəllim. Çünki bu bir islahatdır, davamlı islahatdır. Biz bugün küçədən kənar parklanma yerlərinin çatışmamazlığından danışırıq. Avtomobil sürücüləri təbii olaraq sual verirlər ki, yaxşı küçədə parklanmanı başa düşürük biz. Küçədən kənar parklanma yerləri. Ancaq bütün dünya bu islahatları bu mərhələlərlə aparır. Biz parklanma islahatını küçə parklanmasında çəkindirici amil kimi tarifləri və məhdudiyyətləri tətbiq edəməsək, heç kim küçədən kənar parkingdə gedib saxlamayacaq. O tənzimlənməyən, bax, bu ərazilərdə saxlayacaq. İkinci mərhələ küçədən kənar parklanma yerlərinə olan tələbatı da bilirik. Artıq o dediyim 2 illik təhlildə onun da təhlili var. Və biz bunu yenə də özəl sektor vasitəsinə eləməyi planlaşdırırıq. Dövlətin bu prosesə dəstək stimullaşdırıcı addımlarla olacaq. Və yəqin ki, bu elə dəyişikliklər əksəriyyətində. Bax, Bakı İcra Hakimiyyəti öz vaxtında, bilmiyorum, 1000-ə yaxın nə qədərsə parkomat gətirmişdir. Quraşdırmışdılar da, başladılar işləməyə. Sonra çox hörmətli bina yaradıldı və nədənsə dil tapılmadı və o parkomatlar haradansa yığışdırıldı. Sual niyə? Yəni parkomata işlək olmağının səbəbi nə oldu? Yəni parkomatdan işlək... Və indiki halda ehtiyac varmı bu parkomatlar indi bilmə gəlməyə? Şey deyirəm də, yəni tariflər təsdiq olunmamış parkomatlar hansı pul yığmalı idi? Yəni bu sistem gərək məsələ olur. Yəni 6 ildir tariflər təsdiq olunur. Bizim bütün parklanma, rəsmi icazə verilmiş parklanma yerlərində löhfələr görə bilərsiniz ki, parklanma tarifləri təsdiq olunmayana kimi pulsuzdur. O işbazlara pul ödəməyə ehtiyac yoxdur və dəfələrlə bizim cənab sədrin və bizim idarə heyəti üzvləri tərəfindən, mətbuat xidməti tərəfindən bu açıqlamalar verilib. Və aidiyyəti qurumlarla da siz qeyd etdiyiniz kimi bu sahədə artıq nəzarət tədbirləri də intensivləşdirilib, hansı ki biz də onu dəstəkləyirik. Və ikinci məsələ nəyi qeyd etmək istəyirdim? Parkomatlarla bağlı sual, Cavir, ki, nə oldu, niyə işləməli götürüldü? Bizim 6-cı pilot adlanan ərazidəki layihəmiz eyni zamanda ağıllı parking modelidir. Biz texnoloji həlli orada testdən keçirəcəyik. Burada biz heç bir halda nağd ödəniş görmürük. Heç bir halda nağd ödəniş görmürük. Bizim könüllülərimiz orada olacaq, hansı ki vətəndaşlara davranış dəyişikliyini izah etməyə çalışacaqlar. Yenə qeyd etdiyim kimi bu davranış bir dəyişikliyidir. Bu dövlətin atdığı addımlar vətəndaşlar düzgün qəbul eləsinlər, bilsinlər ki bu onların həm sağlamlığı, həm də ki A nöqtəsindən B nöqtəsinə daha optimal yollarla çatmağına görədir bu sistem. Və idarə etmək isə yaradılmış sistem daxilində özəl sektor tərəfindən həyata keçiriləcək. Biz orada müasir texnoloji həllər görürük. Artıq bizim şəhərimiz çox dəyişib və texnologiyalarımız da çox qabağa gedir və o qədər ödəniş alətlərimiz var ki. Bu 6-cı pilot deyilən ərazidə mobil tətbiqin olması nəzərdə tutulur və çox sadəcə telefonu olanlar həmin mobil tətbiq vasitəsilə vəsaitini ödəyəcək, o açıq portal olacaq. Bu hətta parking yerlərinin mübadiləsinə imkan verəcək bu gələcəkdə. Allah olacaq, Allah qoysaq. Biz ümid edirik ki, hamılıqla, hamımızın dəstəyi ilə biz o konsepsiyanın razılaşdırılmasına nail olacaq, hansı ki, biz gündəli işimizdir bugün və dediyim qurumlarla aktiv işləyirik və razılaşdırma prosesi yekunlaşdıqdan sonra Nazirlər Kabineti tərəfindən təsdiq edildikdən sonra dərhal onun icrasına başlayacaq. Bizim 6-cı paralel deyilən ərazidə bu dəqiqə gedən dəyişikliklər məhz o prosesə hazırlıq dövrünü
əhatə eləyir ki, biz o yani, baxımdan ləzzet edirik. Heç olmasa üzr istəyirəm, heç olmasa təxminən deyə bilməzsiniz. İlin axırı bizim səlahiyyətdən asılı olmayan müddətlərlə bağlı. Əgər qəbul olunacağı təqdirdə mən hesab edirəm ki, bu hamının marağındadır. Bizim dövlət qurumları, aidiyyəti dövlət qurumlarına müzakirələrimiz də göstərir ki, biz eyni mövqedən yanaşırıq məsələyə. Və hesab edirəm ki, bu prosesi çox tezliklə yetişir. Elə, bunlar çox üzr istəyirəm. Bunlar özləri müraciət edə bilərlər Milli Məclisə. Biz bilirsiniz ki, millət vəkilləri həmişə hazırdır. Ki, istənilən dövlət quruma da kömək eləyək. Niyə biz yalnız insanlara, bəli, niyə tək biz insanlara və seçicilərimizi kömək eləmirik ki? Elə dövlət qurumu var ki, biz onun da müdafiəsinə çıxırıq və izah edirik. Bir nəsəsini çəkə bilərəm, istəmirəm deyəm. Müraciət eləsinlər, biz də qaldıraq məsələləri, biz də müraciət eləyək. Yox, əgər bu da illərdən gedəcəksə və o, deməli, onlar, o cəzalar hamısı tətbiq olunacaq da insanlara. Bu, insanları incidir, küstürür. Yaxşı, belə deyil. Naxçıvanı küsəsinin adını çəkdir, düz deyil. Orada da elə, bəli, bəli, orada bu, belə həbsevli layihə edir. Deməli, yox da, indi mən sizə deyirəm. Naxçıvanı küsəsində bu mənim doğma küçəmdir. Heç belə faktla da mən deyirəm sən, mən faktla danışacağam. Deməli, orada güc balayla, orada 3 nömrəli məktəb var, 102 nömrəli məktəb var, 2 məktəb var. Orada küsəni keçmək üçün, yəni dəfələrlə olubdur ki, insan təlafatı da olubdur. Axırı mən bizim bu çox hörmətli, deməli, deputatla, Binəqədin deputatı ilə biz müraciət elədik, müraciətimizin, daha doğrusu desəm, mən İkinci oldum, o birinci, ona görə ki... Kime müraciət elədiniz? Bəli? Kime müraciət elədiniz? Benaya. Ona görə ki, dövlət yol polisinə müraciət eləndə onlar deyirlər, biz deyil, biz qarışmırıq, biz sadəcə o məsləhət veririk. Orada zolağı başladılar eləməyə. Yəni, artıq müraciət gedib dövlət yol polisinə. Benanın nümayəndəsi gəlib onu saxlayıb. Yəni, ona da orada cəmaat yığışır, izah edir, deyir ki, bu iki məktəbdir. Buradan uşaqlar, bax, gözün qabağını qaçır. Maşın saxlayır. Bilirsiniz nətərdir? Ümumi danışmağı mən 35-40 ildir ali məktəb müəllimiyəm. 3 dildə də çox gözəl də danışaram. Burada söhbət ondan gedir ki, bax o zolağın özünü artıq bir həftə çəkişmədən sonra onu çəkdilər. Sonra o zolaq təbii ki, bir ildən sonra silindir. Naxçıvan küçəsində. Orada qaldırsaz, deməli, millət vəkilinin də məktubu var. Rüfət məhəm, mən bayaqdan... Respublikanın da məktubu var. Yox, bilirsin ətəri. Rüfət məhəm, siz bunları səsləndirirsiniz. Mən istəmirəm ki, ictimaiyyətdə çaşqın fikirlər yaradın. Çaşqın fikirlər yaradın. Mən ona görə sizə deyirəm ki, gəlin bunu, yox. Siz də belə deyirsiniz. Sizdən, Rüfət məhəm. Siz sözümü kəsirsiniz, mən də onu görəm. Zəhmət olsun, çox qısa. Siz tamamlayın, siz də qısa olar. Argumentinizi bildirin. Mən nəyə görə küçə üzərində getmək istəmirdim? Bu vətəndaşların ümumi problemi olduğuna görə, ümumi olaraq problem necə həll olunmalıdır? Bax, görürsünüz, mən deyirəm. Mən başa düşürəm, tıxacın qabağını almaq lazımdır. O qədər park yeri yoxdur, hamısını başa düşürəm. Parkomatı soruşdum, dedilər ki, günləri qoymuruq. Sabahları belə kosmik bir parkomatlar olacaq, insanlar göz atanda tutacaq, saxlayacaq, neyəcək? Soruşuram, ha vaxt olacaq? Deyirəm, biz kömək eləyək, hələ ki, nəsə bir şey eşitmirəm. Mən yenə deyirəm, 30, 40, 50, 500 dənə faktlar var. Ona görə mən təklif eləyirəm, əgər mümkünsə, faktla danışaq, yəni siz də gedin, çəkin, görün, baxın. Buyurun. Mən qısa dedim. Biz səhərdən piyada təhlükəsizliyini şəkillərlə nümayiş elətdirəm ki, bizim 6-cı paralel hansı piyada təhlükəsizliyinə gətirir. Siz onu dəstəkləmirsiniz, amma sonra məktəb qarşısında piyada təhlükəsizliyindən danışırıq. Yəni, burada belə bir fikir yaranmasın da, bizim yüzlərlə məktəbin ətrafında həyata keçirdiyimiz təhlükəsizlik tədbirləri var və onlarla layihəmiz var. Mən böyük məmuniyyətlə, hörmətli Rüfət müəllimə, həmin o görülmüş işlər barədə hesabatı təqdim eləyə bilərəm. Çox gözəl. Yüzlərlə məktəbin arasında. Sentyabrın 15-də şəxsən mən özüm, təxminən bir olmasın, 80-190 məktəbin qabağından keçsin. Adətən, Sovet dönəmindən həmən orada zolaqları təzdən kraskalayırlar. Yəni, qabaq sentyabrın biri başlayırdı, yəni il. İndi sentyabr 15-i. 3 ya 4 yerdə gördüm ki, zolaqlar kraskalanır. Bak, özüm də gördüyümə inanmayım. Deyirsiniz belə, buyurun, hazırlayın.
Ben bir de götürəcəm sizin hesabatınızı. Bir-bir özüm və köməkçilərimə deyəcəm. Bu verilişdə yekunlaşmasa belə sizin müzakirəniz üçün növbəti burada söhbət olunan yeri biz bir dəfə bütün bu problemləri həll edə bilərik. Təbii ki, illərin problemidir. Olsun bu partinin problemi, illərin problemidir. Belə deyim də bizim hörmətli millət vəkilimizdən incidiyim məsələlər ondan ibarətdir ki, biraz da el dilində deyəcəm. Bu islahatlarla, bu görülmüş işlərlə məlumat almaq imkanı bizdə çox rahatdır. Və hələ mən sizin statusu qoyuram da kənara. Bunlarla tanış olub fikir bildirmək yaxşı olmazmı, hörmətli Rüfət müəllim? Nəinki, bu informasiyalar gedir cəmiyyətə. Sütka ilə zəng vurursan, telefonu qaldırmırlar. Axı, siz mənə nə məcbur edirsiniz? Yox, biz ya konkret danışırıqsa, konkret danışaq. İkinci belə görüş olacaqsa, ikinci görüş eləyin. Çalışacaq yerində təşkil eləyək ki, bu məsələni artıq argumentləyək. Mən hazıram sizə bütün o faktları təqdim edin. Sizə də gedin, yoxlayın, baxın, görün. Yekun olaraq bizim çox az bir vaxtımız qalıb, 3 dəqiqəmiz qalıb. Qısaca olaraq, ümumi olaraq, hər ikinizin qısa fikirlərinizi almaq istəyirəm. Bəli, məsələdir ki, dediyimiz kimi illərin problemidir, həllini tapmayacaq və bizim bu 45 dəqiqə ərzində müzakirəmizlə də çalışdığımız qədər vətəndaşları varifləndirməyə çalışırıq. Siz konsepsiyadan danışdınız, artıq dediniz, hökumətə verilib və reallaşacağı təqdirdə proses necə aparılacaq vurguladınız. Yəni, Rüfət bəy də soruşdu ki, bu prosesi nə qədər çəkər və vurguladınız ki, hələ ki bir vaxt demək çətindir. Qısa bir müddətdə bəs bugün qarşılaşdığımız həm tıxacıların qarşısını almaq, həm bu qanunsuz parkinglə mübarizədə bizim bəs bu müddət ərzində hansı ki konsepsiya qəbul olunacaq və proses işləyəcək, bu müddətə qədər qısa olaraq hansı addımlar ata bilərik? Yəni, cərimələrlə mi qalmalıdır, yoxsa məsələn, parklanma ilə bağlı ən azından zonalar, xəritələr mi vətəndaşlara təqdim olunmalıdır? Hər iki bizim fikrinizi alacaq. Şəxəm, təşəkkür edirəm. Mən verilişi başladığım kimi də o hansı ki deviz gedirsin verilişin formatına uyğun olaraq, yenə o fikirlə də tamamlamaq istəyirəm. Şəhərin nəqliyyat sistemində istər qısa müddətdir, istər uzun müddətdir, istər orta müddətdir, bütün problemlərin açarı, davamlı şəhər mobilliyi prinsiplərinin qəbul olunması və bütün addımların ona uyğun atılmasıdır. Beynanın bütün fəaliyyəti bu istiqamətin reallaşmasına xidmət edir. Minnətdarım. Qısaca olaraq, sizin də fikirlərinizi alaq. Sizcə yəni, bir neçə gün bunu öncə səs verdim. Həmən o cərimələrin, bəli, cərimələrlə əlaqədar. Amma şərtimi də qoydum. Yəni, şərtim ondan ibarətdir ki, heç olmasa bu konsepsiya sona gəlib çatdırılana qədər, başa düşdüm, bu artıq uzanacaq. Bəlkə də o Milli Məclisdəki olan mübahisələrdən sonra, mübahisələr qalxdı orada. Ondan sonra heç olmasa o insanların, yəni başa düşmək üçün, insanları yola vermək üçün həmən o mən dediyim elementar, yəni apteklərin, yenə deyirəm, orada qoyulsun nişan. 10 dəqiqə, 15 dəqiqə, ondan sonra gəlin, çəkin 50 maç trafiyinin. Bu başdan qol çəkirəm. Rüfət müəllim, indi aptekin, müxtəlif nişanlar var da, siz bilirsiniz, dayanma nişanı var, dayanma durma nişanı var. Yəni, bu mətbuatda oxudum, kimsə fikir bildirmişdi ki, çörək 40 qəpikdir, düşüb cərimə ilə o çörəyi alanda olur 20 maat 40 qəpik, 50 qəpik olur. Eyni argumenti də mən də səsləndirim. Mən gedirəm çörək almağa, heç inzibati xətanı qoyuram qırağa. Mən çörək almağa gedəndə bir vətəndaşı Allah eləməsini öldürürəm və cinayət məsuliyyəti yaradır, gedib çörək aram. Cəmiyyətin mövcud qayda qanunları ilə hər bir fərd borcludur da ona riayət eləməyə. Və maşından sərnişini, xəstəni düşürdürəm deyənə bir cəriməmiz yoxdur. Bizim kameralar sistemləşib, o sistemlər sizin dediyiniz o düşmə 5 dəqiqə vaxt verir, filan nişana 2 dəqiqə verir. Avtobuslar bizim üçün önəmlidir. Avtobus dayanacağında qanunsuz parking 40 manatlı cəribəsi, bəli adi cərimədən. Çünki avtobus bizim üçün, bayaq dediyim prinsiplər baxımından önəm. O 2 dəqiqə ərzində çəkir. Yəni, saxladım. Həmən cərimə yazıldı deyilən bir sistemdə yoxdur. Bunu çox rahatçılıqla şəhərdə yoxlamaq olar yəni. Valla, mən neyiniyim? Onda mən deyim ki, mənə o formada şikayət edən adamlar hamısı yalancıdır. Biz böyük məmuliyyət də o şikayətlərə baxa bilər. Deyirəm, sizə 3 sutka özüm telefonu yığmışam, heç kim qaldırmır. 3 sutka. Mən sizə görürsünüz, çəkinmədən deyirəm. Rəfət mənim, alo 141 var. Mən özüm elə dinən 3 dənə sosial şəbəkə üzərində. Hə, yox, indi mən başa düşürəm. Son vaxtlar məcburiyyət qarşısında, bilirsiniz, nəyə görə? Möhtərəm zəlaq prezident tapşırıq verib ki, bütün dövlət məmurlarına
insanlarla asla olun, onları yola verin, onlarla daha sağlıksız ünsiyet temas kurun. Yoxsa mən sizə söhbət edirəm 5 ayın, 3 ayın söhbətidir. Özüm zəng vurmuşam. Nəysə, mən düşünürəm ki, biz faktla danışmaq istəsək, faktlarla eləyək. İnsanlar burada taksiləri deyirsiniz, ya aptekin qabağında saxlayanları göndərin çəkiliş qrupunu. Aptekin qabağında saxlayan insan gəlsin, yaxınlaşın, onu soruşun. Hansı ki, elə olmamalıdır. Taksi duracağında saxlamalıdır. Yəni, bu indiki dəyişikliklər... Yəni, mən sizə dedim de, o konsepsiya həyata keçirənə qədər, mən şəxsən sizdən xahişim ondan ibarətdir ki, və Milli Məclisdə çıxış eləyəndə mən başqa formada demədim, düzdür, biraz emosional danışdım. Amma yenə də dedim ki, xahiş edirəm, onu tez eləyin. Konseptual plan olmalıdır, amma ona qədər də insanları necə yola verə biliriksə, o formada yola verək. Alınmır. Yəni, siz danışırsınız, yenidir, mən heyran qaldım. Rüfət bəy, mən bu məsələdə sizinlə tam razıyam. Mən də hesab edirəm ki, biz bu ili islahat ili görürük nəqliyyat sistemində və cənab prezidentin islahatlar kursuna layiqli töhfə verəcək islahatlar kimi görürük. Bu, bayaq danışdığımız parklanma islahatıdır, bu, ictimai nəqliyyatın tənzimlənməsi modelində köklü dəyişiklikdir, müasir dövrün çağırışına uyğun. Bu, taksi islahatıdır. Yəni, bu islahatdan hər biri şəhərin görkəmini köklü şəkildə yaxşılığa doğru dəyişəcək islahatlardır və biz inanırıq ki, bunu sizlərlə bir yerdə eləyəcəyik. Biz də buna ümidliyik. Biz hazır, gəlsinlər, nə istəyirlər, bizim İqtisadiyyat Komitəmizdə həmişə qapılar açıq. Yəqin ki. Müzakirə eləyək, köməkləşək. Təşəkkür edirəm hər ikinizə, Rüfət bəy, Faiq bəy, minnətdarım studiyamıza gəldiyiniz üçün və dəyərli fikirlərinizi bölüşdüyünüz üçün. Bəli, tamaşaçılar, peşəkar mübahisənin bu dəfəki buraxılışında qanunsuz parklanmadan və həll yolu üçün təkliflərdən danışdıq. Biz sizinlə sağollaşırıq, növbəti həftə yenidən qarşınızda olacaq, salamat qalın.